Azərbaycanda balın payız süzümü başa çatır. Bu il arıçılar 6000 tona yaxın məhsul əldə edib. Bu da ötən ilkindən bir neçə yüz ton artıqdır. Azərbaycan Arıçılar Assosiasiyasının sədri Bədrəddin Həsrətov bildirir ki, bu il pandemiya ilə bağlı insanların sağlam qidaya daha çox üz tutması bala tələbatı artırıb. Ötən illə müqayisədə bu təbii məhsula tələb təxminən 20% artıb. Lakin bir sıra çətinliklər arıçıların bazara çıxışını əngəlləyir. Əsasən regionlarda yaşayan arıçılar Bakı şəhərində balın satışını həyata keçirirlər. Demək olar ki, iri şəhərlərdə gediş-gəlişdə məhdudiyyət olduğuna görə artıq öz ballarını şəhərə gətirə bilmirlər. Bu problemlər var. Və eyni zamanda adətən rayonlara, şəhərlərdən bir turist axını olurdu. Bu il o da yoxdur. Həm xarici turistlər yoxdur, həm daxili turizm yoxdur. Əgər turist gəlmirsə, arıçının yerlərdə bal satması biraz da çətinləşir, yəni mümkünsüz olur. Bu yüzden bal satışında müəyyən çətinliklərimiz var. Assosiasiya sədrinin sözlərinə görə, hazırda bazarın böyük hissəsi qonşu ölkələrdən gələn məhsulla tutulub. Yerli bal rəqabətə tab gətirmir. Mütəxəssis hesab edir ki, Azərbaycanda arıçılıq sahəsini sektor kimi qorumaq üçün ölkəyə idxal olunan ballara məhdudiyyət qoyulmalıdır. Hansı ki, hazırda İsrail, Xorvatiya, Türkiyə və digər ölkələrdə belə təcrübələr var. Son illərdə bilirsiniz ki, arıçılıq sürətlə inkişaf eləyir. Hər ara ailəsinə görə subsidiyanın verilməsi bu çox böyük təkan oldu arıçılıqda. Demək olar ki, son 2 ildə ara ailələrin sayı 2 dəfəyə qədər artdı. 500 minə keçdi ara ailələrin sayı. Biz də arzu eləyərdik ki, Azərbaycanın bal bazarı qorunsun, xaricdən idxal olunan ballara müəyyən məhdudiyyətlər qoyulsun, ya gömrük rüsumu artsın mı, ya başqa yollarla mı bunu dövlət nümayəndələri daha yaxşı bilirlər, hansısa yolla bu məhdudiyyətlənsin ki, arıçı öz balını daha rahat sata bilsin və bu sahə daha da inkişaf eləsin. Bizim hədəfimiz var ki, Respublikada ara ailələrin sayını 1 milyona çatdıraq. Yerli məhsulun qiymətinə gəldikdə hazırda 1 kilogram balın orta qiyməti 20-25 manatdır. Məhsulun qiymətinə təsir edən əsas amil isə maya dəyərinin yüksək olmasıdır. Azərbaycanda balın maya dəyəri biraz yuxarı başa gəlir. Bizdə istifadə olunan alətlərdir, dava dərmandır, arıçılıqda istifadə olunan əsasən xarici ölkələrdən gəlir. Bu yüzdən maya dəyəri kifayət qədər baha başa gəlir bizə. Yeri gəlmişkən, bal yarmarkasının keçirilməsi də bu il hələ qeyri-müəyyəndir. Paytaxtda hər il oktyabrda təşkil olunan yarmarka barədə pandemiya ilə bağlı vəziyyətə uyğun qərar veriləcək.